Hamıya məlumdur ki, tələbələrin əksəriyyəti ali təhsil ocağını bitirdikdən sonra işsiz qalırlar. Buna səbəb isə onların hələ məktəbdəykən gələcək karyeraları və özlərini hansı ixtisasda görmək barədə hər hansı bir fikirlərinin olmamasıdır. Məsələ ilə bağlı təhsil eksperti Şamran Əsədov Kanal 13-ə müsahibə verib. O müsahibəsində bununla yanaşı digər məqamlara da toxunub. Universitetlərin tədris sistemi, kadr hazırlığındakı çatışmazlıqlar, həmsinin ali təhsil ocaqlarımızın heç birinin adının dünyanın ən güclü 500 universiteti arasında olmamasından da söz açdı. Sonda isə uşaq bağçası və məktəbə qədər hazırlıq dövrü ekspertin mövzusu oldu. Artıq Azərbaycan 27 ilə yaxındır ki, müstəqildir və bu illər ərzində əvvəllər biz 90 ilə qədər müddət ərzində belə deyək ki, əvvəllər Xalq Cümhuriyyəti, Çar Rusiyası, bunlar daha çox yerli bazar üçün kadr hazırlayırdıq. Və Azərbaycan 70 il Sovetlərin tərkibində olmağı bizim ancaq Rusiya əmək bazarına cavab verən kadr hazırlığımızı təmin etmək tələbini qoymuşdu. Yəni, zavodlar, fabriklər üçün. Əsas ixtisaslı kadrlar Rusiyadan gəlirdi. Amma Azərbaycan 91-ci ildə müstəqilliyi əldə etdi və bundan sonra biz təkcə özümüz üçün deyil, beynəlxalq rəqabətə davam gətirmək üçün kadr hazırlamalıydıq. Yəni, bizim iqtisadiyyatımız artıq bir bazar üçün deyil, dünya bazarına çıxış əldə etməliydi. Ona görə də biz məcbur idik. Yəni, əmək bazarının tələbinə cavab verən kadrları universitet hazırlamalıdır. Amma bizim 54 ali təhsil müəssisəmizdə 20 minə yaxın şəxs çalışır. Amma onların heç biri dünya standartları səviyyəsində tədris qura bilmirlər. Nəticədə hətta biz nə qədər obyektiv, şəffaf, yüksək səviyyədə seçim apara bilsək belə, bunlar gedirlər universitetə və nəticə itibarilə universitetlərdə keyfiyyətli kadr hazırlığı həyata keçirə bilmir. Və təsəvvür edin, belə aşağı səviyyəli kadr yenidən əmək bazarına daxil olur və nəticə itibarilə özü keyfiyyətli kadr hazırlığa bilməyəcək. Proses belə davam edir. Yeganə çıxış yolu necə ki müəllimlərin işə qəbulu, orta məktəblərdə işləmək üçün müəllimlərin işə qəbulu, abituriyentlər hamısı imtahan yolu ilə isə universitetlərdə çalışanların da imtahan olmalıdır. Təsəvvür edin, universitetdə heç bir işə qəbul şəffaf həyata keçirilmir. Bu prosesə nəzarət yoxdur. Rektor və yaxud da digər universitetlər rəhbərliyi istədiyi kimi prosesi həyata keçirə bilər. Nəticədə universitetlərimiz hələ də 80-ci illərin saralmış kağızları ilə mühazirə keçirlər, əmək bazarının tələbinə cavab verməyən kadr hazırlığı həyata keçirlər. Yəni bu normal deyil, belə olmamalıdır. Təəssüf ki, ali təhsil müəssisələrimiz dövrün tələblərinə cavab verən və dünyada inkişaf etmiş ölkələrin universitetləri səviyyəsində təhsil qura bilmirlər. Bu əsas səbəb ondan ibarətdir ki, təsəvvür edin, bizim elmlə məşğul olanlarımız elmi tədqiqat işə apara bilmirlər. Onun əsas səbəbi odur ki, onlar ingilis dilini bilmirlər. Bugün bizim ali təhsil müəssisəmizdə elmi dərəcəsi olanlar özlərinin elmi məqalələrini hər hansısa bir məbləğə pulla tərcümə mərkəzlərində tərcümə etdirirlər. Bu ona görədir ki, onlar ingilis dilini bilmirlər, xarici dil bilmirlər, xarici jurnallara çıxışları yoxdur. Var, onlar ancaq özlərinin məqalələrini haradasa və kimlərəsə tərcümə etdirdilər. Məhz bu normada sizin qeyd etdiyiniz kimi dünyada, məsələn, bu günləri iqtisadiyyatın, səhiyyənin ən inkişaf etmiş metodları, üsulları, vasitələri çıxmamı biz onu tətbiq edə bilmirik. Təsəvvür edin, tibb universiteti hələ də 80-ci, 90-cı illərin metodlarından istifadə edərək tədris qurur. Və yaxud da mühəndis ixtisasları olsun, sənaye ixtisası olsun, onlar hələ də o dövrün proqramı ilə keçirlər. Bu düzgün yanaşma tərzi deyil. Ali təhsil müəssisələri öz qarşısına məqsəd qoymalıdır ki, biz dünya reytinqində girməliyik. Amma Azərbaycanda ali təhsil müəssisələri bazar qaydalarına idarə olunur. Təsəvvür edin, universitetin rektoru özünü hansısa bazarın müdiri hesab edir ki, mənim hər qrupdan, hər auditoriyadan, necə ki, hər dükandan, hər marketdən nə qədər gəlirim gələcək. Universitetdə də belə yanaşır. Yəni tələbəni şəxsi cibinin, şəxsi biznesin gəlir vasitəsinə çevrilib. Bu belə olmamalıdır. Təsəvvür edin, bu gün Azərbaycanın 54 ali təhsil müəssisəsində xaricdən gələn tələbələrin sayı cəmi 5000 nəfərdir. Amma təkcə Türkiyədə xarici universitetdən, xarici ölkələrdən gələn tələbələrin sayı 850 mindir. İki universiteti olan Singapurda 80 min tələbə gəlib. Təsəvvür edin, bu ölkəyə nə qədər pul axındı. Amma Azərbaycanın kənarına 40 min nəfər gedib, əvəzində 5 min nəfər gəlir. Çünki bizim universitetlərimiz, bizim alimlərimiz, bizim elm adamlarımız, bizim təhsilimiz dünyada ciddi qəbul edilmir. Kimsə fikirləşəndə Azərbaycan təhsili fikirləşirlər, burada korrupsiya var, rüşvət var, neqativ hallar var. Bunun qarşısı alınmalıdır. Təhsil Naziri çalışır. Təsəvvür edin, dünənləri tələbələrin bir ali təhsil müəssisəsinin digərinə köçürməsinin nəticələri açıqlandı. İndiyənə qədər bu hansısa formada pulla həyata keçirildi, şəffafdır. Bunun mübarizə aparılır, amma bap-balaca bir təhsil nazirliyi bu qədər geniş, oturuşmuş bir sistemlə mübarizə apara bilməz. Çünki ciddi problemlər ortaya çıxır. Və dediyiniz kimi, bugün ali təhsil müəssisələri nə dünya standartlarına cavab verən, nə də əmək bazarının tələbinə cavab verən kadr hazırlığı həyata keçirə bilmir. Tədris resursları aşağıdır, laboratoriyalar yoxdur, təcrübə edin. Mühəndis ixtisası üzrə universitetlər kadr hazırlayır. Amma mühəndis kadrlar üzrə laboratoriyalar yoxdur, əmək bazarları yoxdur, iş yerləri yoxdur.
Universitetlərimizin yataqxanaları yoxdur. Tələbələr yüksək qiymətə, təhlükəli kirayələrdə yaşayırlar. Yəni bu ali təhsilə artıq islahatlara keçməliyik. Orta məktəblərdə qəbul imtahanlarında kifayət qədər bir islahatlar aparmışıq. Qalıb hal-hazırda ali təhsil müəssisələri. Düşünürəm ki, məhz ali təhsil müəssisələrində islahatlar aparmağın vaxtı çatıbdır.